konkret yani bizi dövmek için üstümüze geldiler. İşte ihtiyat oyuncusu, işte komandan menedjeri, konkret məşqçilərimizi yani vurdular, baş məşqçinin üstüne yürüdüler, onların baş məşqçisi geldi. Yani bir görmediğimiz şeyler idi. Apollon Qəbələ oyununda komandamıza dəstək təzyiqini ekran qarşısından da sezmək çətin deyildi. Artırılmış 5-ci dəqiqədə Cavid Hüseynovun dəqiq penalti zərbəsindən sonra bu fiziki təzyiqə keçib. Ehtiyat oyuncusu, meydana qaçanı, nə bilim, haradansa çıxanlar başladı bizim üstümüzə düşdülər. Təhlükəsizlik belə yani, gücü çatmadı saxlamağa. Bizim özümüzü müdafiə eləmək üçün oyuncular, yəni biz zərbiyə zərbəydi. Əməl başlayan şey, komandaya dava gedirdi tuneldə. Bizi bitirir, yəni uşaqların hamısını içəri yığdıq. Cavid Hüseynov son saniyələrdə bərabərlik qolunu vursa da, bugün onun sevincini qeyri-etik hərəkətlə qeyd etməsi daha çox müzakirə olunur. Birincisi o etdiyim hərəkətə görə bütün ancaq və ancaq yenə deyirəm Azərbaycan xalqından, yəni böyüyündən, kiçiyindən üzr istəyirəm. Yəni nə rəqibin, nə azarkeşlərindən, nə rəqibin özündən yəni, üzr istəmirəm. Etdiyim hərəkətə görə, yəni 100 dəfə olsa 100 dəfə də eləyərəm. Çünki o mənim orada keçirdiyim hissləri, bizim komanda oyuncuların keçirdiyi hissləri yani nə qədər də dildə, sözdə desəm başa salamıram. Cavid Azərbaycan bayrağının cırılmasına etiraz edib və hisslərini cilovlaya bilməyib. Digər tərəfdə isə 90 dəqiqə boyunca nümayəndələrimiz azarkeş tərbiyəsizliyinə məruz qalıb. Ola, oyun gedə-gedə yani bizim bayrağın necə yandırılmasını, necə cırılmasını yani gördüm. Yani bu mənim hisslərimə hakim ola bilmədim. Yani bizə qarşı o qədər təzyiq, o qədər necə deyim, qeyri-etik şeylər var idi ki. Yani... Bütün oyun boyudakı bizim ehtiyat oyuncular skamyasının arxasında olan tribunadan bizə su atırdılar. Yəni ki, kola butulka bıraxılmadığı üçün stikanlarda olan kolanı onun üstündə buz qoydular, göz soyulmaq üçün buzdan bir yerdə atırdılar ki, uzağa geçsin. Yəni masajist, məşqçi, ehtiyat oyuncu hamıya dəyirdi. Bütün türkçə söyürdülər, ingiliscə söyürdülər. Ən yaxın zamanda UEFA-nın intizam komitəsi qərarını açıqlayacaq. Cavid Hüseynovun bir neçə oyunluq cəzalandırılacağı gözlənilir. Hətta baş hakimin də zərbəyə məruz qaldığını nəzərə aldıqda isə Kipr klubuna ağır cəza veriləcəyi şübhə doğurmur.